Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allah'ın izniyle 23. dersimize başlayırız. İnşallah bu dersimizde biz 4 harf ile tanış olarız ki, burada qeyd olunub. Bu 4 harf ile tanış olarız ki, bunlar başka harflerden müəyyən cihetlerinə görə fərqlənirlər. Yəni Qur'an-ı Kerim'in bəzi kəlmələrində bu hərflər yazılır, amma qiraətdə tələffüz olunmurlar. Əlbəttə, ötən dərslərimizdə dediyimiz kimi yeni dərsi daha aydın, dəqiq, asan bir yol ilə öyrənməyimiz üçün çox gözəl olar ki, misallardan istifadə edək. Baxırıq burada əlif yazılıb. Əlbəttə, əlif barəsində biz məlumatlıyıq, bilirik ki, bu cür yazılır, amma sadəcə hərəkə oxunur. Amma bu dərsimizdə biraz da geniş bu haqda danışarıq. Baxırıq, əlif rəngli qələmlə yazmışıq, seçilsin. Əlif var yazıda, amma oxunmur. Nə oxunur? Əru, sələ, əlif oxunmur. İkinci bir misala baxaq. Yenə əlifi yazaq. Xatırlasaq, Fatihə surəsində biz oxumuşduq. İyyəkə kəlməsi. Baxırıq, əlif var yazıda, amma oxunmur. İyyəkə yazıda var, amma oxunmur. Növbəti bir misalı yazaq. Yenə əlifi yazaq. Əkbəru. Əkbəru. Yenə baxırıq, əlif yazılıb, amma oxunmur. Sadəcə bunlar yazıda varlar, amma oxunuşda oxunmurlar, tələffüz olunmurlar. İkinci vav hərfinə aid misallar yazaq. Vav hərfini yenə burada göstəririk. Rəngli qələmlə. Burada yenə bir məd qaydamız baş verir. Sakin hərəkəli hərfdən sonra sakin hərəkə ilə həmcins hərf gəlib. Bu zaman bu uzanır. Həmən qaydamız yenə burada baş verir. Oxuyuruq bu cür. Tu Mərun. Amma qaydamızı bilməsəydi biz oxuyardıq. Vav hərfini axı biz görürük. Tuv mərun. Vavı oxuyardıq. Burada bir qayda da baş verir. Baxırıq, həmzənin hərəkələrinə fəthə və yaxud kəsrə ola bilir dammə. Oxuyuruq o cür. Amma burada sukundur. Burada biz neynəməliyik? Burada sanki oxuyuruq, amma bura çatanda səsi kəsirik. Köksümüzdə, sinəmizdə kəsif. Və sonra oxunuşa davam elətdiririk. Azərbaycan dilində var idi bu cür. Oxunurdu məsələ kənan, sürət. Ona bənzər bir oxunuş olur. Burada da oxuyuruq du mərun, du mərun. Vav oxunmur. Başqa bir misal yazaq vavla bağlı. Mü'minin, mü'minin. Burada da yenə baxırıq, vav var, yazıda var, buradakı kimi, amma oxunmur. Bayaq dediyimiz qayda burada da baş verir. Oxuyuruq, mü'minin, mü'minin, mü'minin deyil, bu cür oxunmuruq. Sonra yə hərfinə aid misallar yazaq.
Baxırıq burada da y hərfi yazılıb, amma oxunmur. Oxuyuruq quri ə. Bilməsəydik qaydanı oxuyardıq quri yə. Axı yəni görürük biz. Oxuyardıq quri yə. Amma yə burada oxunmur. İnşallah deyərik. Oxunur quri ə. Quri ə. Başqa bir misal yazaq. Bir misal yazarıq ki, inşallah burada həm yə olar, həm də əlif. Bu cür yenə yazılar, amma oxunmaz. Baxırıq, əlif də yazılıb, yə hərfi də yazılıb. Amma bunlar oxunmurlar. Oxuyuruq və sonra uburi u. Nə əlif oxunmur, nə də yə oxunmur. Bunların sadəcə yazıda var. Sonra bir məsələni də siz əzizlər nəzərinə çatdıraq. Əlbəttə buna bənzər bir məlumat var sizdə ki, yə hərfi bəzən gəlir ortada, amma nöqtəsiz olur həmzənin dayağı. Məsələn, ona bir misal yazaq. Artıq buradan yə hərfi gəlir, amma nöqtəsiz. Burada həmzə, burada səyyət. Bu cür. Baxırıq, yenə yə hərfi yazılıb, amma nöqtəsiz. Buradan belə qərara gəlmək olar ki, bu üç dənə hərf ki, biz işlətdik. Əlif, vav, yə. Bunlar işlənir, yazılır bu cür, amma oxunmurlar. Nəyə görə oxunmurlar? Bunlar sadəcə həmzənin dayağı rolu oynayırlar. Baxırıq, hər yerdə bunlar ancaq həmzəni saxlayırlar. Deməli, əgər bu cür olsa, bunlar gəlib ancaq həmzəni saxlasalar, deməli, bunlar sadəcə həmzənin dayağı kimi, inşallah, biz bunları qəbul edə bilərik. Yəni, bunlar sadəcə həmzənin dayağıdırlar. Bu cür qəbul edə bilərik ki, bunlar həmzənin dayağıdırlar. Bəs ləm, ləmə də aid biz artıq çox misallar öyrənmişik. Yenə də bir neçə misal yazaq ki, məsələ, ötən dərslərimizdə də yazmışdıq. Əlif ləm kimi gələrsə, məsələ, ləm. Məsələ, baxırıq burada. Əlif ləm. Burada gəlif, ləm yazılır, amma oxunmur. Oxunur necə? Əş-şəmsu. Əş-şəmsu. Məsələ, çox misal bu barədə yazmaq olar. Həddindən artıq çox misal yazmaq olar. Məsələ, bir misal da yazıq. Yenə ləm hərfi var, amma oxunmur. Məsələ, Rəhmən surəsinin bir ilk ayəsi. Ər-Rəhmən. Bu cür, məsələ, Ər-Rəhmən surə. Burada da yenə mim dediyimiz kimi də Rəhmən uzanır. Burada oxunur bu cür. Ər-Rəhmən. Baxırıq, burada da yenə əlif, ləm yazılıb, yazıda var. Amma oxunuşda oxunmur. Deməli, qısa təkrar edək. Ərəb əlifbasında olan bu 4 hərfimiz bəzi Qurani kərimin bəzi kəlmələrində, əlbəttə, bəzi kəlmələrdə yazıda yazılırlar, amma tələffüzdə, qirayətdə tələffüz olunmurlar, oxunmurlar. Bunlar, deməli, əlif, vav, yə. Həmzə dayağı rolu oynayırlar. Ləm də nə vaxt oxunmur? Əlif ləm gələrsə, ondan sonra təşdid olarsa, bu zaman ləm oxunmur. Bu qayda ilə biz artıq əvvəl dərslərimizdən tanışıq. Əssalamu aleykum və rəhmətullahi və bərakətuh.